Ulan, sən bir uşaqdır, əl çəkəndir. Nədir? Deməli, Nurlan müəllim, bir dənə bir xahişim var, mənə bir kömək edin burada nədir? Biz bu qonşunun, bu krasın liniya kimi qoymuşuq da, bu qonşunun zavodu, görmüşsünüz, ola belə mala. Bizdə bura kimidir. Əvvəl proyektdə bunu bura kimi təsdiq etdirmişdik. Bunun qabağına bir naves kimi çıxardı, güya navesimdir. Elə o dəmirin əlavı. Ya sən şeydən nə edibsən odur da, yəni əlavı nəsə şey edirsən, bu dəqiqə ailəm qatışıb oradan bizim götürüblər agentliyə zada ki, orada tikili var, ora bura başımız ağrır, zəhmişəm, şey demişəm, baş şərbi regionalın rəisinə zadına keçəydi. Aha. Sən ayrı başqa, hələ bu Yox, deyirəm, neyniyək? Bunu burada... Elə burada neyniysən, ondan artıq heç də deləmə. Bu qalsın hələ. Naves kimi, gör navesdir burada. Qardaş, hələ heç də deləmə də. Naves onunla da bu, nə tikibsən budur, bu sənəti bura verəcəklər. Burada ta heç kim gəlib girməyəcək ki, sənin qabağa. Dedim, navesi qoyardım, sonra bunun altından qabağını şüşə eləyib, bunu sökərdim. Bildimi, qoy hələ bu bir qoy qalsın, düzəlsin görək axı. Bunun özü qırmızı xəttə giribdir. Bu deyir, bu sən niyə girirsən? Yox, xalxa şey var, xalxa bundan da qabaqdadır. Bunlar hamısı şeydir da, bu sənin xəttin ən uyğun xətdir. Dedim, bura kim gələrdim də? Həbət, gəlibsən da, gəldi. Hələ qoy salamatlıqla qutarsın görək. Biz bilmədiyinə belə sıxıntı var. O qədər bizi şey eləyirlər ki. Bax, sənin bura kimi də olsa, bunu sonra naves edeyim, qabağını şüşə eləyim buranı. Hələ onunla şey yoxdur, o şey qoy, onu həll eləyək, qutararıq, sonra və bir qoy qutarsın da. Hə, onu dedilər, gördüm, belə ağıllı şeydir, bağıma baxdım. Ağıllı şey yoxdur, ağıllı şey yoxdur ki, qoy başa çatsın, salamat qutarsın. İnşallah. 20 də gətdim, oldu 100. İndi inşallah bunu mən proyektin eskizini çəkdirim, qeyri-yaşayışa eləyək. Bir də ki, deməli, Nurlan, burada bu şeylər kabinet kimi eləyəcək də, yalnız yüngül konstruksiya ilə, ola bilər apşifka taxta ilə eləyək. Bu indi yoxdur burada, mən eskizdə çəkdirim, ancaq bu hökmən olacaq. Sonra pəncərələri o daşla hörmüşük. Nə daşla hörülübsə, onu pəncərə qoyum eskizdə. Nə qoyasın, onunla təsdiq edib, yaşayışı, qeyri-yaşayışı çevirəcək. Su, oldu, gedim onu eskiz çəkdirim, şimdi sabah bir gün gətirirəm. Hələlik, sağ olun.